Gəl qoy balanı qəbrənə, öldür qəyyəm. Allahdan ölüm istəmənə, öldür qəyyəm. Gəl qoy balanı qəbrə ana, öldür qəyyəm. Allahdan ölüm istəmənə, öldür qəyyəm. Lay lay bu qəyyəm, lay lay. Lay lay bu qəyyəm, lay lay. Lay lay bu qəyyəm, lay lay. Aram can bu qəyyəm, şirin zaman bu qəyyəm. Şirin zaman rüqəyyə deyə bilsin bunu utanma, çəkinmədən denə. Xanım Zeynəbin səsinə səs ver. Aramcan, aramcan rüqəyyə. Şirin zaman rüqəyyə. Özün denə. Aramcan rüqəyyə. Şirin zaman, bir də dinən aram can. Gəl qəbrə özün qoy balanı, öldür qəyyən. Gəl qoy balanı qəbrə nənə, öldür qəyyən. Allahdan ölüm istəmənə, öldür qəyyən. Aram can qəyyən, şirin zaman. Niyə demirsən? Haram can. Hər oxşaması Zeynəbə şirin qəzəlidir. Tuti kimi şirin suxənidir. Gözəl idi. Göyçək balamın cənti ana, ömrü az idi. Çox istəməliydi, vəli duzliydi, naz idi. Aram can rüqəyyəm, şirin zəban. De yorulma. Ah, şirin zaman. Bir de denen aram can gəyən. Şirin zaman. Təbəllədə qədəm vurmasam olmaz. Mən rahib təbəllədə qədəm vurmasam olmaz. Mən bir də bu tarixə rəqəm vurmasam olmaz. Mən Şamidə bir qanlı yələm vurmasam olmaz, sənə qurban olaq.
Ay İmam Hüseyin'in tuzlu balası, istemeli kızı. Özümə deyirəm, öz şəxsimə deyirəm, mənim də kızım, özüm sənə qurban. Ay yaşından çox döyülən bala, Zeynəb deyərdi, bu balanın 3 yaşı var ama yaşından çox döyülür. Kollarında gəmçi yarası, yüzündə silinir rəddi, əyaqlarında tikanların yarasına, bibi qurban ay bala. Belə bir müsibətdir qız, deyəmə qız. İndi gör özü nə deyir, bu xanım Rüqəyyənin dilindən yazılıb. Mən rahi təbəllədə qədəm vurmasam olmaz, mən bir də bu tarixə rəqəm vurmasam olmaz, mən Şamidə bir qanlı yələm vurmasam olmaz. Niyə Rüqəyyə dinən bu qonaqlar da bilsin sən kimsən? Abbas əmimdi, Abbas əmimdi, o ayın ulduzuyam mən. Mənə bilə baxmayın, çöldən çölə düşsəm də Hüseynin qızıyam mən. Ay bala, səs verən ya Hüseyn. Hərəmi Fakir Rüqəyyə, hərəmi Fatimədi. O ələm ki əsir orda, ələmi Fatimədi. Tüm bu qız cilvəyi nuri, kərəmi Fatimədi. Kərbəqidə anasın kərbəqidə ananın qəbri qaranlıqda qalıb, Şamidə bu balanın pərçəmi ərşə ucalıb. Mən özüm özümə, xanım Rüqəyyənin ruhuzası çoxdur, çoxdur. Nə qədər istəsən var, hələ bu balanın başına gəlməyən müsibətlər olmadı ki. Yolda naqədən düşdü bilirsən, qaldı yolda. O zəcr eşitmişsən, namərd döyə-döyə gətirdi. Bu özü qiyamətdir də o. Bir dənə İmam Hüseyindən ayrılmağı var. Bir dənə İmam Hüseyindən ayrılmağı var ki, qiyamət münzəvi yazıb adamın rəyini yandırıb kabab edir. Sən at üstə payı piyadə, mən nə qədər qaçım dayanım baba, səni əmməmin canı bir dayan, başıma gəlib dolanım baba. Qiyamətdir, xərabə ruzası var, qanlı başına nə cür danışdı. Hələ yolda bir düşərcədə dayandı, gecə düşdü İmam Hüseynin yaralı başını tapdı, özü bir ruzadı. Qiyamət ruzələri var, amma mən neçə gündür, hələ əlhəmdülillah ki, ağlamaqdan sən yorulmusan, bəxtə ver başıva. Bugün istədim bir xanım Rüqəyyənin bir şücaətini də oxuyayım sənə. Bu 3 yaşında bala ki var, qəhrəman idi. Yadıva gəlir, mən burada bir bənd oxudum sənə xanım Zeynəbin dilindən qaffarı yazar ki, Allah özü şahiddir ki, başimə tac idi, qardaş qızı yox, Zeynəbə bir xırda bacı idi. Təsəbbür elə 3 yaşında olasan, amma İmam Hüseyn məktəbinin məzunu olasan. Sənə bir dənə qəşə bir şücaətindən oxuyacam, elə ürəyimə qoyuldu da, elə bil Allah bunu ürəyimə qoydu ki, ay İmam Hüseynin qapısının nökəri, bu günləri bunu oxuyacam bunlara. Qoy bir əhsən desinlər, niyə? Çünki 1400 il bundan qabaq heç kəs əhsən demədi. Amma ürəyim istəyirsən bir əhsən deyəsən. Mən sənə də söz verirəm, axırda mən sənə bir roza oxuyacam, xanım Fatimə bir bərəkət versə, xanım Fatimə bir xanımlıq eləsə, əlindən tutsa, inşallah qoymaz, məni sındırmaz xanım. Heç zamanda məni sındırmayıb xanım, sizin qabağınızda bu gecə də sındırmaz, bir göz yaşı alaram səndən. Amma ürəyimsi xanım Rüqəyyə bir qəşə bir əhsən deyəsən. Deməb kimdir bu Rüqəyyə, onu əhbab tanır. Bu xidmətçilərim də özlərinə də qurban olaram, xidmətlərinə də qurban olaram. Mən istəmədim əziz qardaşımın sözü yerə düşsün, mən nisə kəlmə oxudum ki, qoy,
amma yandır o işıqlardan. Mən bir 5 dəqiqə, 10 dəqiqə xanım Rüqəyyənin eşitmədiyi bir sənə şücaətini oxuyacaq. Birini də yandır. Demə kimdir bu Rüqəyyən, onu əhbab tanır. Bunu çıxarda bilirəm mən burada, ya qalır burada. Qalır. Bunu düzəld. Demə kimdir bu Rüqəyyə, onu əhbab tanır. Dili Suriyyədə qəbrin hamı ərab tanır. Bir gözəl cümbədi var, qazanır ondan cənavar. Kim ona baxsa, kim ona baxsa deyər, Nuri Hüseynə sənə var. Maşallah, maşallah. Şeir uzundur amma ürəyim istədiyim bəndələr oxuyacağım. Ah, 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 o sitarə niyə 3 yaşda batıb qalsın hələ? O sitarə, sitarə ulduza deyərlər. Xanım Rüqəyyə ulduz adın yazıb bu kəlamı. O sitarə niyə 3 yaşda batıb qalsın hələ, işim yoxdur. Niyə 3 yaşında öldü? Hələ mən sənə deməyəcəm. O sitarə niyə 3 yaşda batır qalsın hələ, Kərbəladan necə şamatə çatır qalsın hələ, xəbər alma gecələr harda yatır qalsın hələ. Bu qədər vardı ki, bir qaniyə sirrin demədi. Bunu dinənə bu aşiqlərə. Gör nə qədər ədəbli balı idi. Bu qədər vardı ki, bir caniyə sirrin demədi, hər çatana dərdin demədi. Bu qədər vardı ki, bir caniyə sirrin demədi, aç susuz öldü vəli, ab o təam istəmədi, istəmədi. İstirəm bu gecə bu balıya ağlayaq. Aç susuz öldü vəli, ab o təam istəmədi, sındırmadı. Əmməmin bir loğmiya sındırmaram şəxsiyyətin. Hacı Ənvər yazar. Xanım Rüqəyyə gəldilər, təklif elədilər. Dedi, əmməmin bir loğmiya sındırmaram şəxsiyyətin. Nigaran olma, aç ölərəm amma bunlara bir ağız açmaram. Susuz ölərəm amma bunlardan bir şey istəmərəm. Sındıra bilməz əcanib nücəbə taifəsin, sındırıbdır bu bala düşməni bir atifəsin. Ah, titrədib Ali Yəzidin dili var xaifəsin. Bəh, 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 bəh. Söz xoşuva gələndə utanma, barəkəllahu əhsənü. Nə gəldi denən, amma yaxşı sözə bax. Ədəbiyyatı ərəb qibdə edər bu ədəbə. Ərəbin tamam ədəbiyyatı. Ədəbiyyatı ərəb qibdə edər bu ərəbə, bu ədəbə. Ədəb ürgətdi bu qız həm əcəmə, həm ərəbə. Ədəbiyyatı ədəb, ədəbiyyatı ərəb qibdə edər bu ədəbə, bu ədəbə. Niyə? Ədəb ürgətdi bu qız həm əcəmə, həm ərəbə. Bax, sözüm budur. Bundan sonra hamıza qurban olaram. Bir günü saldı Yəzidin qızı biraniyə yol. Diz üstə əyləş. Cavanlardan mən bir xahiş eləyəcəm. Aqsaqqalların əyaqlarının tozuna qurbanım. Onlarla işim yoxdur. Cavanlar ki, var, həm yaşıdımdır, məndən kiçidir, onlara əyəkim çatır. Diz üstə əyləş. Ah, istəyirəm xanım Rüqəyyənin məclisi biraz da gərmi olsun. Sənə bir məclis oxuyuram ki, orada hamı onun tərəfində idi. Bunlar adamsız idi. Amma dünya görsün ki, 1400 ildən sonra gör bu xanım Rüqəyyən nə qədər istəyənləri var. Bir günü saldı Yəzidin qızı biraniyə yol. Dedi, mən şəh qızıyam, xəlqə atam badiyi kol. Gördü bir qız qabağa çıxdı, dedi, bax, bax, bax. Bir gün idi Yəzidin qızı, Yəzidin qızı gəldi xarabəliyə, biraniyə. Əsirlərin yanına. Bir günü saldı Yəzidin qızı biraniyə yol. Dedi, mən şah qızıyam, xəlqə atam vadiyi kol. Bax, çıxdı dedi ki,
Mənim gəlçidim qızıyam, şahın qızıyam, atam tamamı aləmə sərbərdir. Belə? Bax indi. Bir günü saldı Yəzidin qızı viraniyə yol. Dedi mən şah qızıyam, xəlqə atam. Bax, cavaba bax. Vadiyi kol, qabağa çıxdı bir qız söylədi ki, bu ədəb ol. Xanım Rüqəyyət istədi, biraz ədəbin olsun, nə olsun dədün? Məsəl üçün, xəlifədir. Cavaba bax. Gördü bir qız qabağa çıxdı, dedi, bu ədəb ol. Dedi, kimdir, dili bir an ədəb ünhandı bu qız. Çaşdı qaldı, heç kəs buna bu cavabı verə bilməzdi ki. Dedi, kimdir, dili bir an ədəb ünhandı bu qız. Dedilər, doktor şahı şəhidandı bu qız. Dedilər, bu Hüseynin qızıdır. O dedi, indi bax, iki dənə bala, iki dənə qızdır. Biri Yəzidin qızıdır, biri də sən ağın, ərbabın qızı. İmam Hüseynin qızı, dayanıblar üzbəüz. Dünya üzün qara olsun. Gör, kimi kimdən üzbəüz gətiribsən. Tamam, hamı bunun qanında Yəzidin qızıdır. Amma bu kənizlər, üzr istəyirəm, bu əsirlər, döyülənlər, yorğunlar da barmaq hesabı ilə də bu balanın yanında. O dedi, o yəni Yəzidin qızı, bu yəni İmam Hüseynin qızı, bundan yəqin olsun. O dedi, kim sənə ustadı rəhim məktəbdi? Dedi, sənin ustadın kimdi? O dedi, kim sənə ustadı? Ah, cavabını amma yaxşı əhsən istəyəcəm. Ah, o dedi, kim sənə ustadı rəhim məktəbdi? Bu bəla qəhrəmanı Zeynəbdir. Bu dedi çər bu bəla qəhrəmanı Zeynəbdir. Dedi dimmir niyə, bunu saxla. Dedi dimmir niyə, piti deyi çadur şəbdir. Bə hardadır ustadın? Hardadır, çağır gəlsin. Niyə gizlənib? Bax, yaxşı qulaq as. O dedi kim sənə ustadır rəhim məktəbdir. Bu dedi çər bu bəla qəhrəmanı Zeynəbdi. Dedi dimmir niyə piti deyi çadur şəbdi. Cavaba bax, ox dedi dimmir niyə piti deyi çadur şəbdi. Rüqəyyənin cavabına bax. Dedi dağ verdi o həq sözlərə imza vuracaq. Sən uşaqsan xanım əmməm atabı yandıracaq. Dedi, da verdi o həq sözlərə imza vuracaq. Sən uşaqsan, xanım əmməm dədəvi yandıracaq. Sən kimsən mənim xanımla, əmməmlə üz-üzə gələsən? Gedi, gedi, şünə məşğul ol. Sən uşaqsan, kəlamı bir yerdə oxuyanda bunu. Dedi, bilmirəm, nə cür deyim. Sən uşaqsan, xanım əmməm dədəvi sındıracaq deyim, yandıracaq deyim. İlə hər ikisində, həm sındırdı, həm yandırdı. O dedi, bax, o dedi, sahibi şənəm, bu dedi, Fatih-i Şam. O dedi, doxdi Yəzidəm, dedi, mən Yəzidin qızıyam. Bu dedi, bintul imam, mən də imam balasıyam. O dedi, doxdi Yəzidəm, bu dedi, bintul imam, dedi, gəl mənlə gedək, bəh, bəh. Ged, dedi, gəl mənlə gedək qəsrə ol. Dedi, gəl mənlə gedək qəsrədə ol, nail kam. Əlvi ver əlmə, səni yaparım öz qəsrinizə. Nə ürəyin istəyir, sənə verim, geyindirim, yedizdirim, Rüqəyyə təklif edir. İndi cavabına bax. Dedi, haşa qarşa, dedi, haşa qarşa, bərdiyə azadə qızı. Mən Hüseynin qızıyam, sən tüləq azadə qızı. Dedi, haşa qarşa, bərdiyə azadə qızı. Mən Hüseynin qızıyam, sən tüləq azadə qızı. Tüləq azadə də nə idi? Xanım Zeynəb onu demişdi dədəsinə. İnşallah mənbərdə bir gün əziz qardaşım deyər. Heç kəsdə cəsarət yox idi bu sözü deyən xanım Zeynəb dedi. Dedi, yəbnət tüləqa. Yəbnət tüləqa. Adamda nə burda ürək olar?
bunu çıxasan, yəzikdə deyəsən, heç kəs deyə bilməz, onu xanım Zeynəb dedi. O da bu da istifadə elədi. Dedi, mən Hüseynin qızıyam, sən Tüləqazada qızı. O dedi, qüdrətin, ah, gör kim yadına düşdü. O dedi, qüdrətin beynul minəli bizdəndi. Beynul minəli bizdəndi, bizdən nədir beynəl xalq? Dedi, tamamı millətlərin qüdrəti mənim atamdadır. Atamdadır. Rüqəyyə dedi, cavabına bax. O dedi, qüdrəti beynul minəli bizdəndi. Bu dedi, çox da özün yorma, əli bizdəndi. Bu dedi, çox da özün yorma, əli bizdəndi. Dedi, kimdir o əli? Hər bətəli bizdəndi. Dedi, sən tanımazsan mən babam kimdir? Qəhrəmanlar dedi, yaxşı tanır Heydər qopsun. Qəhrəmanlar dedi, yaxşı tanır Heydər qapısın. Şir Yezdandı o ki qozadı Xeybər qapısın. Hə, cavaba bax. Ona görə ürəyim istəyir ki, burada yaxşı əhsən deyəsən. İnan Allah, orada xanım Rüqəyyənin adamı yox idi. Tək qalmışdı. O dedi, ax, o dedi, mən Ümədi dolətimə naz edirəm, naz edirəm, naz edirəm. O dedi, mən Ümədi dolətimə naz edirəm. Bu dedi, mən Ələvi şəhkətimə fəxr edirəm. O dedi, səltənət o qüdrətimə fəxr edirəm. Tamam səltənət qüdrətim. İndi Biyon xanım Rüqəyyə Quranla ona cavab verdi. Cavaba bax, Quran oxuyanlar var burada. Quranla cavab verdi. O dedi, səltənət o dövlətimə fəxr edirəm. Bu dedi, səltənət olsa fəqət Allahindi. Allahın hər nəyi var, Aliyyədullahindi. Bərək Allah sənə, ya Rüqəyyətül Hüseyn. O dedi, buna bax, o dedi, səltənət olsa fəqəd Allahindi. Elə deyə yox. Allahın hər nəyi var, Aliyyədullahindi. Allahın da nəyi var, bizim de deyilə. O dedi, mən babamın sərvətinə naz edərəm. O dedi, mən babamın sərvətinə naz edərəm. Bu dedi, mən əminin qeyrətinə naz edərəm. O dedi, qəsrimin əmniyyətinə naz edərəm. Bu dedi, naz eləmə ya və demə öz başıma qəsri xəzranəmi ahimlə çevirirəm başıma. Bəh, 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 bəh. Qurbanım, hamıza uzundur, biri qaldı. Bundan birini də oxuyacam, bax. Bunu yavaş oxuyacam. Gör, nə gözəl cavab verir. Ölürəm bu cavabdan ötürü. O dedi, şimri zəfər baləbi xəndan oxuram. Bəh, bəh, üzr istəyirəm. O dedi, şəri zəfər baləbi xəndan oxuram. Şəri zəfər, bilirsiniz nədir? Qalibiyyət şəirin gülə-gülə mən oxuyaram. Rüqəyyə deyir. Axı, biz qalib olmuşuq. O dedi, şəri zəfər baləbi xəndan oxuram. Bu dedi, mən darıxan vəxtidə Quran oxuram. Ha, maşallah, ha, maşallah. Bu dedi, mən darıxan vəxtidə Quran oxuram. O dedi, dərdüvi halül edir elan oxuram. Bu dedi, zəhfə səbəb bilmə axan göz yaşımı. Elə bilirsən, mənim bu göz yaşım qorxumdandı, zəifçiliyimdəndi, yox vallah. Bu dedi, zəfə səbəb bilmə axan göz yaşını. Sili altında öləm, sili atda öləm, düşmənə əymən başımı. Dedim də şeir uzundur, çox aralarında sözləri var. Gördü, yox, ağlına gəlməzdi
Bu yaşında kız buna cevap verə. Niyə? Bu Yezidin qızı deyil. Heç düşünməmişdi belə bir qız çıxa. Viranədən buna cavab verə. Gördü yox, bu qız onlardan deyil. Bu çox hazır cavabdır. Dedim də, namərd adamın işi dil yarası vurmaq olar. Gördü yox, nə deyir bu da cavabını verir. Dedim, mən gör sənə nə cür ya, ürəvi yandırıram. Xanım Rüqəyyən orada elə ürəyin yandırdı, o namərdin qızı. Bilmirəm burada nə eləyəcəksən. Ağlayacaqsan, belə baxacaqsan, bilmirəm bir şey. Xanım Rüqəyyən, xanım Zeynəvin ürəyi yandı orada. O namərd öz-özünə dedi ki, mən buna nəyəyim? Hardan dedi Rüqəyyən cavab verdi. Hardan dedi Rüqəyyən cavab verdi. Dedi, gördü öz-özündə, gördü, yox, mümkün deyil. Bunu sındırmak, bunun vüqarı ilə oynamak mümkün deyil. Biraz yaxına geldi, dedi, yaxın gel. Dedi, adın nədir? Yanındakilər dedi, bu qızın adı Rüqəyyədir. Bunun dədəsin sənin dədən öldürür. Bu yetimdir, bunun qardaşları öldürür, dədəsi öldürür. Gör nə dil yarası vurdu. Bilirəm Rüqəyyən çox siz, ona görə səndən ağlayırsan. Dedi Rüqəyyən başımı qaldır, sənə sözüm var. Bayaqdan mənə cavab verirsən, mən şah qızıyam, imam qızıyam. Şah qızı mənim kimi olan? Niyə? Bör başına baxdı, dedi bunlar mənim köməkçilərim. Bunlar mənim xidmətçilərim. Bə sənin haradadır köməkçilərim, xidmətçilərim? Sən də deyirsən şahizadəsən, mən də deyirəm şahizadəyəm, bunlar mənim xidmətçilərim və sənin ardadır xidmətçilərin, onda gördülər Rüqəyyən başı saldı aşağı. Da bir söz deyə bilmədi, xanım Zeynəb arxadan kənardan baxdı, gördü balasının yaman gülüdür. Yavaş yavaş dedi, Rubab, Leyla, Səriyə, durun gedək qabağa, balamın yaman gülüdür. Ya Allah, hey, hay, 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 söndürsəm ışıqlardan söndürülə, o dəmidir, yeridir burada. Gördülər xanım Zeynəb arxadan yapışdı Rubabın əlindən, yapışdı Leylanın əlindən, Səriyənin əlindən. Nə oturmuzu, nə yatmuzu, durun gedək, balamı yaman güldü. Arxadan yavaşcalı gəldi Rüqəyyənin qulağına, dedi, qızım, niyə sakit qaldın bana? Qızım, ver cavabı, cavabına bax, dedi, qızım, qalma sakin, ver cavabı. Ah, demə əmməmdir, mənə bibi demə. Demə əmmələrimdir, demə əzizimdir, ver cavabın əli qızı Zeynəb, mənim kərizimdir, kərizimdir. Uca dinəl Hüseyn, ay, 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 uca! Ya Hüseyn, ayaman, ayaman, ayaman. Rüqəyyə, bibim sənə qurban, niyə sakit qalımıza, mən nəyəm sənə? Demə əmməmdir, demə bala əzizimdir, ver cavabin, dinə nəli qızı Zeynəb, mənim şərizimdir. Ah, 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 ah. Ayaman, ayaman. Hacı Ənvər, sənin də ruhun şad olsun. Bu mənim axır rozam olsun, sinə bırak. Evində qızın varsa, sən yaxşı ağlayacaqsan. Evində əgər balaca az yaşlı uşağın varsa, qızın ha, qızın. Qızın varsa, sən buna yaxşı ağlayacaqsan. Həmişə baxmışam mən. Çəkir onu. Həmişə baxmışam, evində qızı olanlar xanım Rüqəyyəni çox istəyərlər. Xanım Rüqəyyə rozasını çox istəyərlər. İndi bax, hava necədir çöldə, qaranlıqdır. Gecənin aləmidir. Rozam bu olsun sənə, qədrimi bil. Gecənin aləmidir. Zeynəb sənə qurban olma. Elə hamısı deyirəm.
Qardaşımın qonaqlarıdır bunlar, hamısı sənə qurban olsun, ay xanım. Gecənin aləmi yatmayan Zeynəb. Gecə də yatmırdı, gecə də yatmırdı, gündüz də yatmırdı. Alim məhzərdir, inamızı soruşun. Qardaşının başını kəsdilər, gecə namazını qəzaya vermədi. Vacib namazları demirəm, kişi, fikrin məndə olsun, vacib namazı hamı qıla. Kişi gecə namazını vermədi, otduq yerə özü deyərdi, otduq yerə dua eləyirdi, deyirdi, Xudaya, mən Hüseynin qızıyam, səccadımın ruku, o sücudunə qəsəm, otduq yerə namaz qılan əmməmə qəsəm. Allah səni yanında verirəm, oturan yerdə namaz qılan büyüğün hörmətinə. Dura bilmirdi ki, oturan yerdə amma gecə namazını qılırdı. Gecənin aləmi xanım Zeynəb durdu ayağan, gördü hamı yatıb, yol yorğunları yatıblar, döylənlər yatıblar, qızlar, gəlinlər yatıblar. Amma özü yatmırdı, bir-bir girirdi, yoxlayırdı. Necəsiz qızım, gülüm, nəcəc hamıya baş çəkirdi. Deyir, gecə ayıldım, hamı gördüm yatıb, gördüm Rüqəyyə ilə yana-yana ağlı. Dedim, Rüqəyyə, bəs sən niyə yatmışsan bana? Bana elə bil yolda döyülən sən deyilirdin bana. Kızım niyə yatmışsan? Buna bax, dedi kızım, əgər atsan, səccadımı göndərim sənə bir tam gətirsin. Dedim, yox əmmə. Kızım olmaya susamısan, deyim su gətirsinlər. Dedi, yox əmmə. Acam, susuzam, amma nə səndən su izləyəcəm, nə əmmə. Yemək izdirəm. Başladı dilə gətirməyə. Yalvarardı ona ey bəxti günü qarə qızım. Yalvarardı dilə tutur. Yalvarardı ona ey bəxti günü qarə qızım. Vətən avarəsi qəm yorğunu biçarə qızım. Aparıb Yəsribə Allam sənə quşvarə qızım. Rüqəyyə nigaran olma, vətənə gedək, sənə sırıq alacam bala, təzə libas alacam bala, ağlama bala. Öz özündə, deyirdi qızım, nə olar başıma dolanam, ağlama, bilirəm qardaşın ölür, babun ölür. Qızım, yaman günün ömür yazılar, darıxma bala, darıxma bala. Səbr elə bir neçə gün, səbr elə bir neçə gün. Səbr elə bir neçə gün, qoy vətənə çatsın əlim. Köhnəli pirəhənin tazəsin Allah, gözəlim. Ağlama bala, cavabına bax, mənim razam bu olacaq. Əyləşdim yerə, dedi lütfüm bilirəm, şamili halimdir bibim. Mənə hər söz desən ol, dərsi kəmalimdir bibim. Ağladan gözlərimi ayrı məlalimdir bibi. Bibi elə bilirsən mənim sırqalarım yoxdur, ona görə ağlıram. Bibi elə bilirsən mənim köhnəyim, köhnəlim, ona görə ağlıram. Bibi yox valla, qəlbimin munisi öz suzu qudazimdir mənə. Əkbərim olmasa quşvarə nə lazımdır mənə. Ay bibi. Uca dinə ya Hüseyin, uca! Ayəm, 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 ayəm. Əkbərim olmasa quşvarəm, nə lazımdır mənə, mənə, mənə. Yordum səni, hə? Xərabə təşkilər, amma yorulmurdu ki. Xərabə yordu məni, yordu, incitdi məni. Özü deyərdi. Ağlamaqdan yorulma, yorulma. Bəsimdir mənim bu roza. Gecə idi, öldü Rüqəyyə. Gecə idi, öldü Rüqəyyə. Xanım Zeynəb gördü ki, bir dənə balaca qız uşağı var. Eşitməmsən mənə bunu? Ki, tanımadı. Gördü, bir dənə balaca qız uşağıdır, əlində
Nimçə də öz dilimiz deyə bir boşqab idi. İçində bir yemək, bilmirəm halva idi. Nə içsə yemək gəldi xarabiyə. Tanımadı. Dedi qızım sən kimsən? Nə gəzirsən? Dedi kimsən? Nə gəzirsən? Dedi dünən burada bir balaca qız var idi. Dedi mənə açam. Ona gətirmişəm yemək bir. Zeynəb əllərin qoydu başı. Dedi balam acından öldü. Dünya xarab olasan Hüseynin balaları acından öldü. Dünya üzüm qara olsun sənin. Hüseynin balası öldü amma bir dənə kəfən tapa bilmədilər. Mən nə küləliyim başıma, nə deyim axı? Öldürür qəyyə, öldürür qəyyə. Bunlar yadigar qalsın, mən öləcəm bir gün deyərsən, bir nəfər var idi, qəyyə rozası yoxdur, öldü. Allah heç bir üzü əlatsız eləməsin, bax. Evdə Allah görsətməsin, evdə Allah görsətməsin. Məsələn, öz uşağıva, qızıva başına bir şey gələ, heç kəsi çağıra bilməyəsən, qonşunu çağırasan səs verməyə, qohumu səsləyəsən səs verməyə, qalasan deyəsən Allah, mən neynim, balamaqı can verir, neynim mən? Zeynəb o halda idi. Gecə öldü, gecə öldü. Kişilərdən bir nəfər var, o da İmam Zeynul Abidin. Səccadə çağırdı, dedi, bala, kömək elə mənə, kömək elə bacıva, kömək elə. Bir dənə kəfən tapa bilmədilər. Qurana and olsun kəfən, kəfənə bir qara bir dənə yaylığa büşdülər Rüqəyyəni. Xanım Zeynə bir dənə qara yaylığa büşdü Rüqəyyəni. Gördü, bir, dedi, get bir qəssalə çağır gəlsin, bu balaya qüsul versin. Mən necə qüsul verim balama? Getdi bir dənə xanım gətirdi İmam Zeynul Abidin. Gəldi, dayandı Yəzidin qəsrinin qabağında, dedi, Yəzid, görüm dəhridə gülməsin üzün. Qəssalə yolla əmmələrim öldürdülər üzünü. Bir dənə qəssalə göndərdilər. Qəssalə qusul verən xanıma deyərlər. Xanım Zeynəb gəldi, buna dedi ki, mən bu balama qusul verə bilərsən. Dedi, niyə vermirəm xanım? Gözümü üstə verərəm. Nigaran olma verəm. Balaca bir şey düzəltdilər, Rüqəyyənin cənazəsini qoydular. Örtü çəkilər ki, heç kəs görməsin. Qəssalə girdi içəri, neçə dəqiqədən sonra çıxdı. Dedi xanım, məni bağışla, mən verə bilməyəcəm qusur. Zeynəb birazdan narahat oldu. Dedi, niyə? Olmaya bizi fəqrisində gördün, olmaya pulundan qoxdun. Valla verəcəm haqqı. Dedi, yox, valla. Elə mən özüm də əzadar Hüseynəm, gələn o. Mən niyə? Hərçənd bu sözü baxı, bax, bax, bax. Dedi xanım, hərçənd Yəzidə bu sözü söyləmək olmaz. Bu xanım əllərdə ölüm, qusur eyləmək olmaz, ay qanım. Xanım, valla əlimi arasına attım, gördüm yaradı, küyərim, qusur verə bilmərəm, bilmərəm, bilmərəm. Səs verən ya Hüseyin, ayəman, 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 ah. Əyləşdiyin yerdə yavaş-yavaş mən çıxım ora, yandır işıqlardan bir sinə vuraq. Qurban olum sənə. Xudaya qəbul elə ki, Xudaya bu göz yaşlarımızı an verirəm səni xanım Rüqəyyənin o, yenə də deyirəm, yaşından çox döyülən həqqinə. Nə olar bizim bu göz yaşlarımızı, bizi ki qəbrə qoyacaqlar, çıxıb gedəcəklər. Onu da bizim dadımıza yetir. Elə ki peykərimi qəbrə qoyub getdi hamı, baxacaq şahı, baxacaq qəbrədə şahı şühəda. Nə dedim ki, sənə və şeiri? Baxacaq qəbridə şahi şühəda,
köynək və deyəcək köynəyin oxşur qızımın qollarına. O da qarıydı axı. Deyəcək köynəyin oxşur qızımın qollarına. O qədər qəmçi vırıldı balama yollarda. Qolunun rəngi oxşadı ki qara köynək və. Xudaya an verirəm səni İzzət-i Cəlalın xatirinə. Bu göz yaşlarımızı bizə qəbrimizin əvvəlində zəxilə qərar versin inşallah. Ey vay rüqəyyə, ey vay rüqəyyə, lay lay rüqəyyə, lay lay rüqəyyə, ey vay rüqəyyə, lay lay rüqəyyə, ey bən belə şirin soxan, lay lay rüqəyyə. Ey bülbülü şirin soxan, lay lay rüqəyyə. Denən. Ey bülbülü şirin soxan, lay lay rüqəyyə. Ey bülbülü şirin soxan, lay lay rüqəyyə. Viran edəm məzlum öləm, lay lay rüqəyyə. Adın qızım payəndədi, səndən bir şərməndədi. Ey vay rüqəyyə, lay lay, lay lay. Ey vay. Ey vay rüqəyyə, lay lay rüqəyyə. Bir də başıma dönüm. Ey vay. Torpağın üstə yatma ey Zəhra nişanı. Harda rahatdır mən, istəyirəm mən bu aşığı. Ortada desəm mürsəl heç bir müşkül yox. Hə, qalxın. Yaxşıdır belə. Yavaş vur sinəni. Yavaş vur inşallah. Torpağın üstə yatma ey Zəhra nişanı. Sənsən əzizim Zeynəbim aram-i canı. Qol bağlı oldun şəhri şamın qəhrəmanı. Zalimləri rüsva edən lay lay rüqəyyə. Dinə. Zalimləri rüsva edən viranədə məzlum ölən dinə. İran edən məzlum ölən lay lay. Eşqin başında tac olan aləm sənə möhtac. Eşqin başında tac olan aləm sənə möhtac olan lay lay rüqəyyə. Ey vay rüqəyyə, lay lay rüqəyyə, lay lay rüqəyyə. Maşallah. Əlbə, bir də. Lay lay rüqəyyə, ey vay rüqəyyə. Ulduz kimi axdın gecə viran sənadə. Niskil onlar bu möhnətün zeyn ol imadə. Qaldı sənin həsrət gözün kərbələdə. Oldu sənə qürbət mətən, lay lay rüqəyyə. Eşqin başında tac olar, aləm sənə səhlat olar, lay lay rüqəyyə. Yaxşıdır. Eşqin başında tac olar, eşqin başında tac olar, aləm sənə Əlvas yaxşısın əbə. Lay lay rüqəyyə. Eyvah, əlvah, əlvah. Məndən nə gördün daşimi, atdın əzizim. Məndən nə gördün daşimi, atdın əzizim. Ulduz kimi viranədə, batdın əzizim. Küstün yatan bəxtim kimi, yatdın əzizim. Qaldı tira, üstüdən cümən, lay lay rüqəyyə.
Maşallah. Sürreyye tam sürreyye. Çəksən bunları çək, bunları, bunları, bunları qurban olun. Yorulma. Mənə su ver. Yorulma. De, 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 yorulma. Bir də de, başıma dönə. Yorulma, yorulma. Düzdün fəqət üç il qızım qəm macərası Əlvaz Düzdün fəqət üç il qızım qəm macərası Zeynəb bibün çəkdi bəni dünya bəlası Allah yetimin müstəcav eylər duası Zeynep ya Zeynep! Zeynep, Zeynep ya Zeynep! Zeynep, Zeynep ya Zeynep! Allah yetimin müstecam eyler nuhasin Dergahi hekden istesen layla yürgeyen Versin benim dermanimi gemden kutarsın Eyvah yürgeyye, layla yürgeyye Eşkın başında tac olan alem sənə Eşkın, eşkın başında tac olan alem sənə Layla, layla yürgeyye Əlvas, ahir bəndində Kaldım Hüseynim qumlar üstə bir əhəm Bəh, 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 sakit. Maşallah. Qaldı Hüseynim qumlar üstdən pirəhənsiz. Kərb-ü mələdən nuri çeşmim qaldı mənsiz. Sən də gedirsən vay mənə qəbrə kəfənsiz. Öz könəyün oldu kəfər qayla yürgəyə. Öz könəyün oldu kəfər qayla yürgəyə. İşqin başında tac olan aləm sənə. Layla, layla yürgəyə. İşqin başında Layla yürgəyə, layla yürgəyə Bir dədinə Layla yürgəyə, layla yürgəyə Bir dədinə Layla yürgəyə, layla yürgəyə Layla bir şu vardı nə qobalar desin Nə gözəl sözlərdir. Əmmə can ağır vur. Əmmə can gəl yerə sanma sözümü. Məhbəbə. Əmmə can gəl yerə sanma sözümü. Ölürəm, ölürəm. Ölürəm bağla pərişan gözümü.
Əmmə can gəl yerə salma sözümü Ölürəm, ölürəm, bağla pərişan gözümü Babamın məqdəli həmdəmdir mənim Yavaş vursun, nə gözəldi, və mən də yavaş oxuyuram Babamın məqdəli qəlbimdir mənim Vəsiyyət edirəm, buna bax, sən sınav vur 3 yaşında qız necə vəsiyyət edə bilər? Gör, nə vəsiyyət elədi? Dedi, əmmə, bir yaxın gəlmə, ürəyinin sözü var. Dedi, rüqəyyə, sənin ələ bu yaşındır, vəsiyyət eləyəsən, əmmə can. Ağır vur. Ah, əmmə can, gəl yerə salma sözümü. Ölürəm bağla pərişan gözümü. Buna bax. Atamın məqtəli qəlbimdir mənim. Babamın məqtəli qəlbindir mənim Kərbəla səmtinə döndər üzümü Kərbəla səmtinə döndər üzümü Gözümü bağla bibi Ölürəm ağla bibi Ölürəm ağla bibi Gözümü bağla bibi Ölürəm ağla bibi Ölürəm Allah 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 bir də gözümü bağla bibi Ölürəm bağla bibi Ölürəm Yavaşsın Ay olmuşam gəmlərə amac ölürəm Olmuşam gəmlərə amac ölürəm Olub ömrüm gülü taraç ölürəm Sən ilə Sinə vuraq da sakit. Hüseyin, Hüseyin, Hüseyin Ay gözümü bağla bibi Ölürəm ağla bibi Gözümü bağla bibi Gözümü bağla bibi Hay! Ölürəm ağla bibi Ölürəm Əlvi az Ay salicin dəfnimi təxilə biraz Qəbrimi Dəfnədən sonra qəbrim daşınar Mehriban əkbərimin adını yaz Gözümü bağla bibi Ölürəm ağla bibi Ölürəm ağla bibi Gözümü bağla bibi Ölürəm ağla bibi Yavaş vur! Bax, bax, yavaş vur qulağa. Aşıqəm Əkbərimin göz qaşına Bəh, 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 doğrudan bəh, bəh. Aşıqəm Aşıqəm Əkbərimin göz qaşına İşq edər hər bacı öz qardaşına İşq edər hər bacı öz qardaşına Alıba xuşə bu yorğun bədəni Əkbərim gəlsə dolandır başına Əkbərim gəlsə dolandır başına Əkbərim gəlsə dolandır başına Firqətindən demərəm əsməmişəm Rişliyi, ülfətimi keçməmişəm Sinabay Ay, küsüm Əkbər bacısından bilirəm Əkbərimlə vəli mən küsməmişəm Ay, Maşallah
maşallah. Bir bendim kaldı, bir bendim. Dedi başladın, de yorulma. Cevap ver. Meşkime kurban. Köprüme kurban. Dəxilük. Yaxşısın əmr, yaxşı. Yorulma. Hamı, hamı əlin atsın. Maşallah. Dərdimin sən bilirsən çarəsinin, dərdimin sən bilirsən çarəsini, istəsən tox deyədir yarəsini. Qoy günay qəbrimin üstə gecələr, əsgərin xırdaca gəhbarəsini, əsgərin xırdaca gəhbarəsini. Gözümü bağla bibi, ölürəm. Gözümü bağla bibi, ölürəm. Maşallah. Başlayacağım derdimi merdumu bedhaya deme. Deme bibi. Derdimi ah ah. Derdimi merdumu tahaya deme. Atsa dil hamı temennaya deme. Bu garip ülkede az ölmeyimi. Bu qərib ölkədə ac ölməyimi səyiləm qüssəli suğra yedimə səyiləm, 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 səyiləm qüssəli suğra yedimə gözümü bağla bibi ölürəm ağla bibi Denen gözümü bağla bibi ölürəm ağla bibi Bir de gözümü bağla bibi ölürəm Vay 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 Hüseyin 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 vay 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 Eşkün sözünü oxuyun, verməziz qardaşıma dua eləsin. Amma məhəbbət elə, yorulma, tərvi də silmə. Eşkümün ətridir, məbadə siləsən. Saxla elə bu gözü yaşlı, bu halda, yorğun halda buna məhəbbət elə, eşk elə. Ah, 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 illəti var sənə məczub idi. Uşaq cahan məczub bilirsiniz nədir məczub cəzb olunmuş siz hamınız cəzb olunmuşlar sırasındasınız İmam Hüseyn sizi çəkib maqnit bilirsiniz yapışdığınız zaman elə çəkir cazib deyir ona deyirlər cazib cəzb edən o yapışıb aparan gedən var ha ona da deyirlər məczub gedir İmam Hüseyin çəkir, sən də gedirsən orada, sən məczubsan. İmam Hüseyin cazibdir, bildin? İlləti var, ya Əbu Abdillah, illəti var.
Sələmət zubidi Şahı cəhan Eşqün rişəsinə Bağlıdır misahı cəhan Həzrəti xəlq eləyəndən sonra xəlləq Həzrəti xəlq eləyəndən sonra xəlləq cəhan İmam Hüseyni Allah xəlq elədi, yaraddı, nondi Ta nəzər saldı Hüseynin o gözəl surətinə Ta nəzər saldı Hüseynin O gözəl surətinə Qadir Allah özü əhsən dedi öz qüdrətinə Qadir Allah özü əhsən dedi öz qüdrətinə Əs-səlamu aleykə ya əbə Abdillah Allahümmə sallə alə Muhammedin və As-salamu alayka ya Aba Abdillah Ya Ibn Rasulillah Ya Hujjat Allah ala khalqi Ya Sayyidana وتوسلنا بك إلى الله وقدمناك بين يدي حاجاتنا يا وجيها عند dünyadan aparma. Amin. Ya dünyada ehl-i beyt
aleyhim selamların ziyaretini bağda şefaatin bizlere nasip ile. Amin. İlahi yağımız imami zamanın zuhurunda tacin ile. Amin. İlahi dini İslam'a kuvvet vergin ile. Düşmenler islah olanlarsa islah olmazlarsa mahvina buğd ile. İlahi cümle şehitlerimize rahmet ile. Atalarına, analarına sabre Eyyub-i keramet ile. İlahi gazilerimize öz şafiat ve hatir şifa ve merhamet ile. İlahi reşadetli ordumuzu müsellah eskerlerimize ağla gelen gelmez belalardan amanla sakla. İlahi bizleri anamız imami zamanın zuhurunda iştirakçılardan karar ver. Bizleri o Hazretin sadif dostlarından ve sırdaşlarından karar ver. Bismillahirrahmanirrahim. Allahumma kulli waliyyika Hajjati ibn Hasan salatuka alayhi wa ala alihi فيها سبيلا برحمتك يا الله.